Bugün Müdafiə Nazirliyinin rəsmi açıqlamasında diqqət çəkən məqamlardan biri cəbhənin Ağdərə-Ağdam, Füzuli-Hadrut-Cəbrayıl istiqamətləri ilə yanaşı, Qubadlı-Zəngilan istiqamətlərində də savaş getdiyinin qeyd olunmasıdır. Bu isə o deməkdir ki, rəşadətli ordumuz artıq işğaldan azad edilmiş Cəbrayıl rayonunu geridə qoyaraq Qubadlı-Zəngilan sərhədinə çatıb. Bu fikri qüvvətləndirəcək daha bir açıqlama isə separatçı rejim tərəfindən gəlib. Separatçı rejimin sözcüsü Vaqram Poqasyan artıq Azərbaycan ordusu ilə Qubadlı-Zəngilan istiqamətində şiddətli döyüşlər getdiyini açıqlayıb. Bu istiqamətdə müqavimət göstərməyə cəhd edən düşmənə qarşı döyüş əməliyyatları müxtəlif intensivliklə davam edir. Düşmən isə öz növbəsində müdafiə mövqelərimizi atıcı silahlar, mina atanlar və toplardan atəşə tutub. Xatırladaq ki, bugünə kimi Müdafiə Nazirliyinin rəsmi məlumatlarında cəbhənin Qubadlı-Zəngilan istiqamətlərində bəhs olunmamışdır.